Vaxtınız xeyir olsun, YouTube kanal izleyicilerim. Bugün ben size Sabunçu rayonu Zabrax 1 qəsəbəsində 21 nömrəli poliklinikanın yanında, bir adımlığında yola yaxın 2 sotorpaq sahəsində yerləşən 4 otaqlı 6 qarajlı həyt-eviz aşağı çıxıbdır. Bildiğiniz kimi poliklinikanın yanında burada torpaq çox bahadır. Sotu 15-20 mindir. 2 sot torpaq sahəsində yerləşir. Suyu, qazı, işığı daimidir. Bu evin qarajı da altında köməkçi otaqları var. Həyat tam etdaşının döşənmişdir. Mərkəzi kanalizasiya sistemi var. Evin qiyməti 90.000 manatdır. Startuva qiymətli, ev tamamlanma işləri qalır. Cüzi tamamlanma işləri qalır. Evi sizə təqdim edim. Yəni 21 nömrəli poliklinikanı keçmirsiniz. Evə girəndə, girişdə, solda mətbəx yerləşir. Dairəvi şəkildə qoşadaşla tikilmişdir. Evin plintusları qalır. Onlar rozetkalar qalır. Onların hamısını ev sahibi düzəldib verəcək. Keçirik. Solda baş tərəfdə bir yataq otağı yerləşir. İstilik sistemi kombidir bu evdə. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Evin sanitar qovşağıdır. Sağda bir yataq otağı yerləşir. Bu cür gördüyünüz kimi. Hər bir şəraiti var. Keçirik evin 3-cü yataq otağına. Evin 3-cü yataq otağı da disko otaqdır, amma genişdir. Ev 127 kvadrat metrdən ibarətdir. 81 nömrəli Rus sektor məktəbinə çox yaxındır. Super bir yerdir. Yeri çox yaxşı yerdir. Keçirik evin zalına. Evin zalıdır. Bu cür zalı var. Qəşəng səliqəli. Qapları Avropa qaplarıdır. Altı qarajdır. Təcili satılır. Qiymətində İndirim olunacaqdır. 4 otaq yola yaxın, məktəbə yaxın ev axtaranların nəzərinə. Onu bir daş üstündə tikilib kürsülə. Təcili satılır. Bizi izlədiyinizə görə sizə təşəkkürümü bildirirəm.